Salam. Hər vaxtınız xeyir olsun. Əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, bugünə olan birinci videomuzu çəkirik, çəkilişimiz. Bərdə rayonunun Kələntərli kəndindədir. Gördüyünüz kimi biz bu günlərim Məmmədov Ayaz qardaşın həyətindəyik, Kazım qardaşın həyətindəyik. Bugün gəlişimizin məqsədi gördüyünüz bu 4 gözəl gül balalarımızı bugün müsəlman edəcəyik. Azərbaycanımızın xeyirxah insanlarının maddi dəstəklə. Mən bu günlərim ilk öncə istərdim ki, videomuzun elə bu başında keçən ilin bugünkü günü bizim torpaqlarımızın bütövlüyü uğrunda qəhrəmancasına şəhid olmuş şəhidlərimizin xatirəsini bir dəqiqəlik anaq, yəni Tovuz istiqamətində döyüşlərdə şəhid olmuş bizim milli qəhrəmanımız General Polad Həşimov və onunla birgə digər hərbi qulluqçularımızın ruhuna bir dəqiqəlik Allahdan rəhmət diləyirik. Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizə qənə-qənə rəhmət etsin. Ruhları şad olsun. Və bugün biz, dəyərli izləyicilər, gözəl bir işə imza atacaq. Ən vacib, ən sabah və ən gözəl, bəyənilən bir işə, sabah bir işə imza atacaq. Yəni, 4 körpə az təminatlı bir ailənin 4 uşağını bugünlərin biz müsəlman edirik və bu ailənin sevincinə nail olacaq. Salam, qardaş. Salam, bacı. Xoş gördük sizi. Çox sağ olun. Allah köməyiniz olsun. Bunları eləyənlərdən razıyı. Allah onların qazandığını daha da bol eləsin. Bizim kimi ailələrə əl tutar üçün onlara təşəkkür eləyirik. Minnətdarlığımızı bildiririk. Öz adımızdan, sizin adınızdan, bu təşkilatı adından hamısına minnətdarlığımızı bildiririk. Allah təala onları neyiniyim, neyiniyim, eləməsin, qazançlarım bol eləsin. Amin. Mənim uşaqlarıma yardım olduysan, onlara təşəkkür edirəm. Amin. Sağ olsun. Və dəyərli izləyicilər, gözəl balalarımızı dünəndən bugün desəm 100-dən artıq şəxs, həqiqətən 100-dən artıq şəxs, elə bu dəqiqədə 5 dəqiqədən bir telefonuma zəng gəlir. Elşan qardaş, mən videoya indi baxdım. O körpələri müsəlman olunması üçün onun bütün xərclərini mən üzərimə götürəcəm deyən şəxslər 100-dən artıqdır. Allah köməklə. Eşq olsun bizim millətə, eşq olsun bizim böyük ailəmizə. Həqiqətən o zəhlər gələndə biz nə qədər qürur duyuruq, nə qədər sevinirik daxilən və onu bir Allahımız görə bilər, Allahımız bilə bilər ki, insan nə qədər millətinlə fəxr edir, millətinin bax bu hərəkətinə qürur duyur. Bəli, dəyərli izləyicilər, elə videomuz ilk efirə gedən dəqiqələrdən, yəni 5-ci, 6-cı dəqiqəsində artıq körpə balalarımızın əməliyyatının vəsaitini göndərdi qardaşlar. Yəni qeyd etdim, çox şəxs bunu etmək istəyirdi. Ancaq bildiyiniz kimi 4 övlad, 4 körpəmiz müsəlman olacaq. Bunun birinin vəsaitini fərmaləmi özü öz üzərinə götürübdü. Yerdə qalan 3 övladın vəsaitini isə deməli birini adını çəkilməsini istəməyən bir qardaşımız hesabımıza 50 manat yollayıbdır. Yəni adının çəkilməsini istəmir qardaş. Digərini isə, yəni 2 övladını isə 100 manat Piskopski oblasının Qorodno Velikulidlik şəhərindən Cəllabat rayonunun Güləşli kənd sakini hesabımıza 100 manat yollayıb, yəni 2 övladın, 2 uşağın müsəlman olmasını öz üzərinə götürübdür. Urcusunu bol elə. Təşəkkür edirəm, minnətdaram sizə. Və digər şəxslər isə, yəni dəyərli izləyicilər, dünən biz bu siyahının qarşısını almasaydıq, bəlkə də bugün burada 100-dən artıq şəxsin adını çəkərdik. Sağ olsun o insanlar, o insanlara sonsuz təşəkkür edirəm ki, bu körpələrə dərhal müsəlman olunması üçün öz əlindən gəldiyini əsirgəmədilər. Deməli, 1000 rubl Tovuz sakini Aydın əmimiz, yəni burada körpələrin
bugünkü gün üçün açılacaq süfrədə pişən yeməklərin alınmasına maddi yardım edibdir. Tobus sakini Aydın əmimiz 2500 rubl, Çeryabinski şəhərindən Tərəkəmə əmi 50 manat, Mingəçevir şəhərindən Yaşar müəllim 150 manat, Kəlbi Sahil qardaşımız 2500 rubl, Qax rayon sakini bizim xeyirxalq əmimiz Ramazan əmimizin yoldaşı Mehriban bibi və 5000 rubl isə Murmanski şəhərində yaşayan Masallı rayon sakini Ruslan qardaşımız yollayıbdı. Deməli, uşaqların kəsim, yəni həkimə və digər xərclərə çəkilən xərci çıxmaq şərti ilə, yəni bəllidir 150 manat uşaqların kəsim pulu üçün göndərildi və yerdə qalan isə 11 min rubl 200 Azərbaycan manatıdır. Bu da cəm şəkildə 442 manatdır. Təkrar edirəm dəyərli izləyicilər, 11 min rubl 200 Azərbaycan manatı, yəni cəm şəkildə 442 manat açılacaq süfrə üçün göndərilibdir vəsait və 150 manat isə körpələrin müsəlman olunması üçün göndərilibdir. Allah köməklər, Allah köməklər. Təşəkkür edirəm. Allahınız ağrımasın, gələn ayaqlarınız var olsun. Təşəkkür edirəm. Mən burada dəyərli izləyicilər, bu 6 dəqiqə ərzində ən çox sevinən bacımızı gördüm, bacımızın üzündə. Hətta bizim elə qapıya, həyətə daxil olarkən, ilk elə sevinən bacımızı gördük. Adınız nə oldu bacısı? Gülyana. Gülyana bacımız bu günlərin sevincinin həddi hididi yoxdur. Bu sevinci olar bizimlə bölüşəsən. Sağ olun, Allah köməyiniz olsun. Allah az elinin mənbə olar, yoxdur. Ağlama. Çox sağ olun, əziz xeyirxalq insanlar. Bu bacının gözündən siz ki, sevmiş yaşlar gətirdiniz. Sən niyə olursun? Allah heç kimi çarəsiz, heç kimi kasıb etməsin. Bugün Allah. Bacımız bəlkə də ömür boyu xəyal etməzdi ki, dünyanın dörd bir tərəfində yaşayan Allah. Qardaşlar, əmirlər bugün onun 4 övladının müsəlman olunması üçün dəstək oldular. Bəli, bu həqiqətən gürur verici və sevindirici bir andır. Allah köməyiniz olsun. Az edirəm sizi, bizim üstümüzdə əşirəm. Təşəkkür edirəm, ay bacı. Təşəkkür edirəm, minnətdar. Siz ki, mən balama kömək edirsiniz, əşirəm. Təşəkkür edirəm. Gün o gün olsun ki, gözəl bacı. Toylarını eləyək. Toylarını gələk çəkək. Hərbi xidmətə gedib, qayıdan gününü gələk çəkək ki, bəli. Bunlar hansı saldatdırlar. Bu övladların kirvəsi böyük aləmizdir. Yəni, böyük aləmiz bu övladların kirvəsi olduğu. Gəlin elə indidən seçim eləyəyin. Deməli, adın nədir sənin? Rəhim. Deməli, Rəhim balamızın kirvəsi adını çəkilməsini istəməyən qardaşdır, yəni 50 manatı göndərən, bax, Rəhim, əziz 50 manat göndərən qarda, sən oldun Rəhim balanın kirvəsi. Sağ ol, Allah köməyiniz olsun. Və, fərmaləmi, birini seç. Birini seç. Bu da bunun da kirvəsi mənim. Adı nə oldu? Bunun da kirvəsi mənim. Uğur balanın, uğur balamızın, uğur balamız gözəl bacı, həmişə sizə uğur gətsin. Sağ ol, qadınam, sağ ol, Allah köməyin olsun, Allah. Həmişə uğur balamızdan sevinəsən, o cümlədən də hər bir övladınızdan. Uğur balamız oldu Fərmual babanın kirvəsi, yəni Fərmual babası oldu kirvəsi. Arz edirəm ki, yaxşı olsun, yaxşı tələrək gəlsin. Təşəkkür edirəm bacı. Və sənin adın nədir? Rəhman. Rəhman. Sənin adın nədir? Yusif. Bəli, Rəhman Yusif balamızın kirvəsi isə Cəllabat rayonunun Günəşli kənd sakini oldu. Əmi inşallah söz verir ki, onlar tam sağalsın. Yəni, şükür Allahı, sağalma söhbəti o deməkdir. Yəni, gedəsiniz, həkim sizə bir dəvə baxacaq üzünüzə. Baba, buradan bir dənə öpəcək ki, bu uşaqlar ağıllı uşaqdır. Və üstündən bir ay keçəndən sonra əmi deyib ki, onlara öz hədiyələrini əmi göndərəcək. Və sizə də, sizənin də kirvən deyib ki, bir aydan sonra əmiləri onların gözəl hədiyəsini göndərəcək. Çünki ağıllı uşaqlardır, çünki kamallı uşaqlardır. Allah falanınız, Allah gələn ayaqlarınız var olsun. Çox sağ ol, bacı. Allah sizdən razı olsun. İndi bizi həkim gözləyir, biz saat birdə həkimdə olmalıyıq. İndi sizlə biz məsləhətləşmək istəyirəm.
Qardaş, gəl bura zəhmət olmasa. Yəqin ki, bacının getməyinə uşaqlar atasına gedə bilər bacı. Hə, gedər. Gedərlər. Hə, başa düşdüm, başa düşdüm. Sizə indi biz bax vəsait ödəmək istəyirik ki, siz fərmanəmi də qeyd edir ki. Sənlə də çazın. Çazın deyəmsən. Sənin üçün orada danışırsan. Qardaşım yollaş, gedin mənlə getsin. Uşaqlar anası getməsin ona görə. Niyə? Anası qalsın evdə, biraz ürəyində həyəcan var. Belə uşaq gedir, anası, balaca uşaq şey eləyə bilər? Hə, hə, bir qardaşım yollaş gedəcək. Hə, zərər yoxdur. Deməli, dəyərli izlədilər, fərmanəmi qeyd edir ki, bu günlərim elə məclis olunsun ki, biz də uzaq rayonuna işə gedəcəyik. Yəni, biz, əziz qardaş, əziz bacı, sizə vəsait ödəmək istəyirik. Siz axşama qədər, yəni vaxta var. Olar. Yəni, saat 10-a qədər, 9-a qədər, hava, minimum 9-a qədər. Olar. 9-a qədər. Həll eləyərik, həll eləyəcəyik. 10 nəfərli öz aləniz üçün, biz demirik ki, burada məclis eləyin. Kimisə çağırın, yəni öz aləmiz üçün bir dənə süfrə açın, qoy bu balaların yadda qalsın, bu çəkiliş olacaq ki. Zəhmət olmasa Şəhriyar qardaş, kameramızı tutardın sən. Ruslan, sən gəl, sən gəl, Ruslan. Yəni, bacı getməsin, mən belə məsələt tut da kameramızı, Ruslan. Mən belə qərara gəlirəm ki, bacı getməsin, bacı qalsın, bir-bir də köməkli eləsin. Yəni, yenə deyirəm, biz burada gəlib 5 dəqiqə 5 dəqiqə olacaq, yəni 8-8 dəqiqə, bəli. Həqiqətən bu günlərin bu körpələrimiz, bu övlatlarımız müsəlman oldu və süfrə açıldı. Bir loğma çörək yiyəcək. Nənəsi, babası bir stolda oldu. Oldu. Deməli, biz sizə, əziz qardaş, 442 manat vəsait edəcəyik. İndi onu, əgər sənin getməyəndir ki, ehtiyacdır bizim. Həkimə? Hə, getməyənin heç bir ehtiyac yoxdur. Yəni, qal sən burada, sən elə indidən işini gör, bacı ilə əziyyət çəkməsində tələsik olmasın. Oldu. Biz özümüz aparacaq Fərmanə babası, bir də o bir-bir... Hə, hə. Sən elə yolda xanımınla qal. Bizə də qal. Deyirəm, qoy, bir dənə söz deyim mən. Böyük bacım da var, ona zəng eləyərdim. Ay, qız, lazım deyil, o ustor yolacaq. O gəlsin bura, nə edir səkim? Şəhərdə olub, o gəlsin bura. Onda gəlsin bura, köp eləsin mənə. O nə deyir ki, yazıq, nə deyir ki? Ha, valisiyə getməyə ehtiyac. Uşaqlar... Heç nə, onda uşaqlar götürürlər. Ay, sən yoldaşından indi... Ancaq hə, bura alıb də. Sudu, nə bilim, nə... Bəcə, biz özümüz alaq gətirək. Yo, ona vaxt eləyəm 442 manat. Bax, 400 qardaş. Yəni, 2 manat yoxdur sənə. Bu da 40 manat, 2 manat verirəm. Öyəb yoxdur. 50 manatı da həkim pulunu ala, qal. Allah cibinizi doluləsin. Sağ ol, Allah köməyinizi olsun. Allah razı olsun, Allah balalarını saxlasın. Uşaqlarımı da kömək eləmişsiniz də böyük. Mənim bu uşaqlarımın bu gün xeyr xahişinə razı olmuşsunuzsa, yəni, irəl durumsa, inşallah o oğlanlarla Allah canını sağırsın. Bunların toylarında, ətər deyim, gələcək günlərdə onlara dayıq olarlar. Təşəkkür, pres yığırsınız siz. Ha, Allah haqqı Quranamda olsun. Bax, inanırsan indi gəlir Allah haqqı. Heç dərdə gəlir, bax, işləmirəm heç ədə, Quranamda olsun. Bir dənə qızımdır, bax o. 5 balam var, 5 balamın zanaq ki, özüm xəstə adamım. Heç ədə də işləmirəm. Ondan sonra yoldaşım da, özünüzdə görürsünüz də. Nətər eləyək qalır, gedəyim mi? Gedirik. Deməli, qardaş, biz gedirik. Sən tədarikin dediyin kimi. Yəni... Maksimum 10 nəfər üçün, öz ailənizdən, öz ailənizdən oldu. Bax, biz gəlib bir istəkən çayımızı çəkik. Sağ olun, qadın. Öz ailən nə də qalsa, balaların üçün, uşaqlar üçün, əyən baş alarsınız. Oldu. Yəni, gedib bura belə çıxmasın. Mal deyəmə, 2 kilo ətini al, 2 kilo ətini. 2 dənə, 3 dənə suyunu uşaqdır da indi qoy, gəlsin süfrə var. Evinizdə həmçə pişiriniz yeməyə. Allah köməyiniz olsun, Allah razı olsun. Allah sana dəyməsin, Allah sana bu günü... Bizim bu xalqın üstündə əks eləməsin. Təşəkkür edirəm, fərmanəmi sağ olsun ki, sizi bizə tanıtdı. Sağ olsun, Allah kömək olsun. Sağ olsun, kişinin bir oğlu var. Sağ olsun. Var olsun, həqiqətən dəyərli izləyicilər. Onu qeyd edim ki, deyir, qonşum qonşu olsa, kör qızım evdə qalmaz. Həqiqətən hər bir kəndliyə, hər bir qonşuya belə bir qonşunun olması, nə bilim, qismət olmur. Fərmanəminin... Allah bağlar, sağlasın fərmanəmini. Təşəkkür. Mehriban, necə əsl vətənpərvər insan olmasını biz bax bu yaxın bir ildə görürük. Yəni, hamının
istəyir ki problemini həll eləsin. Hamının dərdinə yanır. Bax, bax, gələ-gələ xahiş edir ki, bir dənə də bir işçimiz var, onun tez-tez ürəyə gedir, xahiş edirəm, imkan daxilində ona da kömək eləyək. Allah şahı olsun. İnsanlar, yani Allah, Allah insanlar. O qardaşların da, sənin də hamının kömək olsun. Allah onları min budaq eləsin. Onların qazancı daha da bol eləsin. Onların qazancı bizim üçün fəxrdir. Təşəkkür. Əlimizdən gələni bax bu kasıb təbəqəli insanlara, bu zəhmətkeş insanlara edəcək. Qardaş, biz yedirik. Uşaqları təhvil versən bizə dediyim kimi. Amin. Yani sizə görə deyirəm, birdən xətirinizə dəyir. Yo, yo, niyə xətirinə dəyir? Bəlkə də ürəyinizdən keçir. Kimisə mənə amma sizə görə deyirəm. Yo, niyə? Sağ olun, qadın. Özünüz üçün, bir ailəniz üçün. Hə? Qarda gəsin, ailə gəsin. Hə, qardaş. Aynı olma. Rahilə isim. Rahilə hara getirir? Tasarım deyirəm ki, Allah sizə dəyilməsin. Gələn evlanınız olsun. Rahilə gəsin. Allah Oldu. Özün bazı, özün həll eləyərsən. İnşallah. Bir qazan yemək fişirərsən. Soyun, seyrin alacaq, qoy balaları çəkəcək, əmrlər də baxsın ki, bu günləri onları çift doydu, bu günləri qoy yadda qalan gün olsun. Oldu. Sağ olun, qadan. Sənin adın nədir? Yusif. Yusif. Yusif, sənin adın nədir? Rəhman. Yusif Rəhman, Cəlləbat rayonu, Günəşli kəndini, bax, əmidi. Əmi sizin kirvənizdir. Sağ olun, qadan. Sən də əmin, sonra özüm deyəcəm, Rəhman. Çəkilişdən sonra qulağına deyəcəm. Qulağına gəlsə deyim. Adın çəyim ha. Adın çəyim oldu. Yadında qalsın. Oldu. Sağ olun. Təmmal babası. Sağ olun. Oldu. Sağ olun. Köməyiniz olsun. Allah bu gəlir. Gəlsin gedək. Kim gəlir? Birisi gəlir. Birisi gəlir. Birisi gəlir. Qardaşı oldu. Qoy, gəlsin qadına. Həqiqətən gözəl bir gündür. Həqiqətən gözəl bir gündür. Belə bir böyük suafdır. Qoy bir söz deyim, Fərmal əmi, bax, bəzi izləyicilərimiz bizi tənqid edir, qınayır ki, misal üçün deyirəm, test bir işi qutarmamış başqa işə gedirsən. Bax, o izləyiciyə deyirəm ki, vallah, əziz qardaşlar, əziz insanlar. Nəfis iş görürük biz. Yox, onu demirəm, onu demirəm, xaiş edirəm sözümü axıra qədər dinləyin. Yəni, bax, bu işi təşkil edən bütün işlərə yardım edən insanlardır. Yəni, bu insanlar, bax, biz kiməsə demədik ki, uşaqlara, məsəl üçün, sünnət üçün pul göndər. Biz sadəcə əmi təşrif elədi, biz də səsləndirdik. And olsun Allaha, and olsun Allaha deyirəm, 100-ə yaxın şəxs dünəndən bugün zəng edən hər biri 500 manat. Bax, 500 manat. Bax, 100 adam zəng edib, 100-ü də deyir ki, onun bütün xərci mən çəkirəm, yəni 500 manatdan. Bax, fərq budur. Biz indi, ola bilsin ki, Natiqin evini məsələn, biraz ləng dikirik. Bax, bu uşaqlara vəsait göndərən hər gün çəkilişə baxır və misal üçün, Natiqin də evini görür, falan kəsin də evini görür, dəhmən kəsin də evini görür. Yəni, məsləhət olanda anında özü göndərir. Onsu da buna baxır. Biz kimsə bilmirik ki, bizə kim baxır, hansı insan baxır. Biz çəkirik də. O baxanları biz bilmirik. Amma baxan insan özü anında, lazım olan vaxtı dəqiqədə zəng edir ki, bəli, mən bu yardım edirəm. Yəni, bizim bir işimizin haradasa ləng olmasını, başqa-başqa iş görməyimizin haradasa tənqid etməyinizi biraz, necə deyərlər, düzgün işdir. Şey uyğundur. Yəni, yaxşılıqda hər biri yaxşılıqdır. Bugün bu ailə nə qədər sevindirdi, nə qədər gözlərinə... Allah köməyiniz olsun. Allah sizlərə dəyməsin. Allah sizlərə qoysun. Allah köməyiniz olsun. Gedin, gedin. Qıraq, qıraq. Gedin, gedin, gedin. Dəyərli izləyicilər, videomuzun bu yerində istərdim bugün doğum günü olan insanların doğum gününü təbrik edəm. Bugün bizim gözəl bir qardaşımızın, bizim xeyriyyə işlərə 3 ildir maddi, mənəvi yardım edən qardaşın 2 övladının doğum günüdür. Sərdar və Xədicə balamızın. Bu günü münasibəti ilə təbrik edib, bizə Allahdan hər iki gür balamıza gözəl günlər arz edirik. Və arz edirik ki, Xədicə və Sərdar balamız millətimizə, xalqımıza və ən əsas da atasına, anasına dəyərli, qiymətli bir övlad olsun. Həmişə balalarımızın atası, anası balaları ilə qürur duysun, fəxr etsin. 100 yaşayın, təbrik edirəm sizlər, gözəl balalar. Dəyərli izləyicilər, əziz böyük ailəmiz, yəni həkim qeyd etdi ki, əlimdə operasiya işi var.
saat deməli bir tamamda qəbul edəcəm uşaqları. Bu proses təxminən 2 saat yarım çəkəcək. Biz də qərara gəldik ki, birinci videomuzu hazırlayaq, efirimizə qoyaq. İzləyicilərimiz baxsın birinci videomuza. İnşallah ikinci videomuzda uşaqların ikinci praktikasını görəcəksiniz. Yəni uşaqlarımız, istəmirəm burada uşaqlar eşitir o məsələdə, dəyərli izləyicilər, məni başa düşün yəqin ki. Hə, nəysə, uşaqlara həkim hərəsində bir dənə tədə çıxan pasport verəcək ki, yəni bu uşaqlar müsəlman olur. Müsəlman olur. Balaca pasportdur, işığı da böyüründə. Basırsan qaqa, bax belə böyüründən basırsan, qırmızı işıq yanır. İşığın içində sənin adın nədir? Rəhim. Hə, bax, işığın içində yazılacaq Rəhim. Sənin adın nədir? Rəhman. Yazılacaq Rəhman. Sənin adın nədir? Yusif. Yazılacaq Yusif. Sənin adın nədir? Uğur. Yazılacaq Uğur. Hə, o da 2 saat yarım çəkirdi. Həkim deyir, gözlüyüm, mən onu düzəldim. Hə, ona görə də izləyicilərimiz videomuza qoy vaxtında baxsın. Biraz da internetin sürəti zəifdir. Yəni biz bunu maksimum dərəcədə 2 tamamda efirimizdə olmalı ki, izləyicilərimiz baxsın, xəbərdar olsun. Allah hər birinizdən razı olsun. Allah maddi, mənəvi dəstək olan hər kəsin var eləsin inşallah. Sağ ol, sağ ol bacım, sağ ol, sağ ol. Adların gərək çəkin götürüb dəftər qələmi. Heç insan unudarmı pis günləri dərdi qəmi. O qədər ailələrə köməkdir əmir xanəmi. Verək Allah əvəzin sağ canatan yırıq səni. Sən iftixarsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni. Eminin əcrunudan hər bir kəsə kömək olur. Ərzağını almaq üçün hər ailəyə dəstək olur. Hər həftə pul göndərir, çox insana örnək olur. Ay emin sən layiq sən atsan atan yırıq səni. Sən iftixarsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cürünə atsan atan yırıq səni. Millətə kömək eləyən insan haqq yolla gedir. Belə insanların çox arzuları yerinə yetir. Pilot qardaş nə qədər maşınla yardım edir. Mən əsəd aparıram bu oğlan atan yırıq səni. Sən iftixarsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni. Dar gündə bu millətin halına yanan yoldaşların. Nə qədər dərdi, nə qəm, nə şərikdir sirdaşların. Adların çəkməsək də lənkəranlı qardaşların. Hamısı fəxirdir lənkəran atan yırıq səni. Sən iftixarsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni. Masallının nə qədər olub olacaq qoçaqları. Adların çəkməsək də gəlib çatıb soraqları. Nə qədər yardım etdim Masallının uşaqları. Sizi biz tapşırırıq yaradan atan yırıq səni. Sən iftixarsan Azərbaycan atan yırıq səni. Layiq sən elə bu cür nə atsan atan yırıq səni. Qaçmazdı çəkmirəm adını köməkli göstərib. O qədər ev əşyası alıb evlər düzəltdirib. O qədər xəstələri də əməliyyat elətdirib.